1-ci Qarabağ müharibəsində ermənlər tərəfindən bir çox dəhşətli soyqırımlar törədilib ki, onlardan biri də Məsməşli kəndində reallaşdırılıb. Xocalının bu kəndində baş verən qətliamın qatillərindən biri hesab olunan Vaqif Xaçatryan indi az öncə də izlədik ki, ədalət qarşısında cavab verir. Neçə-neçə dinç sakinin qanına qaltan edilən həmin o hadisənin canlı şahidləri danışacaq. İndi qarşıdakı sujetdə. Bizim kəndimizə onlar Vaqifin dəstəsi dağ çəkdi. Onun yanında Ernis, Eliya, Armayes, neçələri hamsı erməni səs böyüdücüyü ilə bizə çağırıb deyirdi: "Çıxın kətdən, hamınızı qirov götürəcəyik, hamınızı qıradıq." Elə heyləd elədilər. 6-cı sinifin şagirdi Vidadı vardı, onu da orada yandırdılar, kül elədilər. Yəni bizim kəndimizə, kəndin başını yarallar yığıb bir maşın Yaral aparanda qavanda kəsdilər, orada da 4 nəfər, 5 nəfər də orada şəhid şey elədilər. 1991-ci ilin dekabrında Meşəldə yaşananlar din sakinlərinə qarşı növbəti erməni qırğınıdır. İndi məhkəmə qarşısında cavab verən Vaqif Xaçaturyanın bələdçiliyi ilə kənd sakinlərinin başına oyun açılır. Yaşanan müsibət və amansızlıq soyqırımdan can qıtoranların yaddaşına hərgə yolunan silinməyən izdir. Vaqif Xaçaturyan Oranın tələccisi idi, gəlib-gedən adamlar idi. Hamısı bilirdi hər tərəsin, hər yolun yol ağasını bilirdi. Özüm 8 aylıq hamilə idim. Bax, o yolu yol ağanın nə tərz getdim, heç bilmirəm. Orda zərbə aldım, o uşaq bədənim öldü. Atamın qəbrinə 32 ildən sonra gedəndə orda eşitdi. İşte ki tutulub. Həmişə sevindik, qürur hissəti oyurduk ki, hə. Bu gün biz atamızın qəbrinə ziyarət gedən, ziyarətə getdiyimiz gün o adam tutulub, qatil tutulub. Vaqif oldu. Vaqfin yanında da gələn dəstələr oldu. Quldurlar oldu, vəhşilər oldu. Bizi çay yeyişə yendirdilər, oradan dərə yuxarı qaldırdılar Mirşiyə Qaracəvin kəndinə. Şükür olsun Allah'a ki, o ki, bizim Azərbaycan xalqının qavandakı başı nə idi? Onun boynunun dalından basdılar. O mənim ürəyimdə xeyli təsəllü oldu. O dəhşətli soyqırım zamanı Xocalı rayonundan eləcə də ətraf kəndlərdən olan sakinlər Meşəliyə köməyə gələrək gecəyikən qadınları, uşaqları, qocaları gizli yolla kənddən çıxarddılar. Bunun nəticəsində Meşəli kənd sakinlərinin bir çoxu sağ qaldılar. Əgər Xocalıdan və Kosalər kəndindən köməyə döyüşçülər gəlməsə idi, soyqırımın nəticələri daha ağır ola bilərdi. Özərni köməyə yetiriblər və meşəli icidlərlə bir yerdə döyüşlərdə iştirak ediliblər. Yəni meşəli soyqırımı ən dəhşətli soyqırım hadisələrindən biri olubdu miəttə Ermənlərin, Erməni quldurlarının məqsədi olub ki, meşəldən bir nəfər sağ çıxmasın. Bu gün Vaqif Xaçaturyan baxır ki, o ə, məhkəməsində ağlayır, ancaq onun göz yaşları yalançı göz yaşlarıdır. O belədir, onun günahlarını heç bir şey təmizləyə bilməz. Bəli, Vaqif Xaçaturyan kimi insan caninlərinin yaşatdıqları dəhşət unudula, yaddan çıxa bilməz. Ələ xüsusda o günləri yaşayanların xatirəsindən. Ancaq təsəllimiz də var. Canilər ədalət qarşısında cavab verir. İşğala son qolub və suverenliyimiz tamdır. Elnur Vahidov oğlu, Rüfət Vaqif oğlu, Gəncə.